Adana Benim teşekkür, sözüm bu Allah kadar. razı olsun. Oldu, pardon. Buyurun Ravana Hanım, buyurun. İlhan Bey, mən də Qurban Bəyin sözünə qüvvət, Valdı xalanın sözünə qüvvət. Bəyək qardaşımız deyir ki, onları qınamayın, nə bilim nə. Yəni, burada o boyda açıq məhkəmə gedir, açıq bütün hər şey sübuta yetir. Qınamayın deyəndə biz onları bir yerdə bağışlaya bilərik. O da ki, bəlli məsələdir. Dedik, qeyrətləri olsun, vicdanları olsun, çıxsınlar efirlərə, bizim yanımızda olsunlar, haqqın yanında olsunlar, haqqı desinlər, o zaman deyək ki, hə, düz deyir da, utanmır mı? Heç vicdanları sızdamırmış o ananın indi işləyəsi yaşı döyülü. İlhan Bey, o insanın işləyəsi yaşı döyülü. O inan ki, mən bilmirəm, mən özüm, mən qadınım, mən hələ uşağam. And olsun ki, Allahım, mən onun vicdanına sığışdıra bilmirəm ki, Valdı xala saat 8-dən gedir, axşam saat 8-də evə gəlir. Oradan da gedir, efir, saat, telefon, o, bu. Bu insan yuxu yatmır, inanın ki, yuxu yatmır. Mən, bax, neçə günlərdir mən o insanla danışa bilmirəm. And olsun ki, Allaha. Belə vicdansızlıq olmaz, belə qansızlıq olmaz. Deyirlər ki, prezident bilmir. Prezident bu nətəyanı bilmir? Deyib, özünüzü aldatmayın. Bizim prezidentimiz varsa, çıxsın xalqın qarşısına. Qeyrəti, namusu varsa, üç bala sahibdir olsa, biz də balaya baxırıq. Mən də balamı mən istədiyim kimi böyütmək istəyirəm. Mən pensiya verir bugün. Mən pensiya verir bugün, yarın, mən ayın yarısında mən pulum qutarıb bilmirəm ki, hara gedəm. Niyə görə? Niyə mən balalarım zülüm çəkməlidir? Niyə mən gedir kimisə qabağında işləməliyəm ki, hansısa müdürün, hansısa mənim ailəmdən əysi olan qabağında işləyib mən gətirib balama baxmalıyam. Niyə? Atası başın üstündə olsaydı, mənim ailəm yanında olsaydı, mən də oturardım evimin altında, az tapardım, az çox tapardım, çox. Fikirləşməyərdim ki, mənim balam bugün gedib yolda görəndim ama filankəs idmana gedir, mənə də qoy, mən deyəm ki, gücüm çatmır. Niyə görə bunu eləm? Bizim günahımız bilsiniz nədir, İlhan Bey? Biz əvvəldən bunların. Bunlar əvvəldən bizim damarımızı sınadılar. Onu istəmirik, bunu istəmirik, lazım deyil. Xeyr, bütün hər şey qayda qanunla birinci növbədə ad veriləcək bizə. Birinci növbədə şəhid adı veriləcək. Bunun da dalı qabağı yoxdur. Valdı xala demişlər, Allaha and olsun, onların da arxasında mən gedəcəm. Nə qədər ki İlhan bəy, Qurban bəy, nə qədər ki bu ailə var, nə qədər ki bizi haqqı deyən insanlar var, onların arxasında da mən gedəcəm. Heç kimdən qorxmuram, uca yetdi, bax, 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 buradayıq. Niyə görə mənim balalarım zülüm çəkməlidir? Niyə mənim balam kimisə sözünü götürməlidir? Niyə? Amma mənim balamın atası olsaydı, bugün sınmazdı. Mənim balamın atası başın üstündə olsaydı, mən bugün fikirləşməzdim ki, ay aman, az yiyin, belə eləyin, pulumuz axıra kimi çatsın. Nə verir, mən pensiya kəsifdir. Hər şeyində tələb eləyirəm. Bir Azərbaycan qadını kimi, bir ana kimi, mən iki əsgər böyüdürəm. Bütün hər şeyini konstitusiyayla, qanunla, birinci növbədə adımız veriləcəkdir. Bu sorğusu sualsızdır, bunun şeyi yoxdur. İkinci növbədə qanunda nə var? Nətən olur, bu hakimi Hikmətin arvadı limuzinlərdə, Hikmətin uşaqları, lap olsun, Qiyas Abbas olun, lap olsun, nazirin, balaları keflə yaşayacaq. Biz burnumuzu eşə-eşə gedir, onun bunun əlin altında süpürgəçi işləyəsik. Niyə? Niyə? Hansının arvadından qızından əysik? Niyə biz bugünə qalmalıydıq? Niyə? Bax, məqsəd nə idi? Babək görbəcor olmuş mənə deyir, sən nə bilirsən, sən ailənin günahı yoxdur. Dərin gedəsən, sən bağların qaldı da, ondan da betər günə qalasız. Ha? Nətər, mən məcər ailəmin günahı var idi, dəfələrlə demişəm. Qeyrətiniz var, çıxardın, sübut verin də. Niyə xalqın qarşısına çıxıb, bircə dənə, bircə mənim ailəmə verin, bircə nəfərinə verin, bizim də içimizə su səpilsin ki, ayda, birinə verildi da, susaq yerində oturur. Bəlkə günahları var idi. Nətəryan, bu nə, bu hansı tarixə sığası bir şeydir? Biz bağlar, biz nətər yaşayaq? Bax, siz örgədin, biz yaşayaq ki, biz hansı pulla, hansı maddiyyatla, hansı çətinliyi biz çəkmirik? Hər şeyində tələb eləyirəm. Bayaq dedim, yenə də deyirəm, təkrar-təkrar deyirəm. Birinci növbədə ya bu yolda öləsiyik, ya bizim adımız veriləcəkdir. İkinci növbədə təzminatı nətər lazımdır? Biz əvvəldən orada səhv elədik ki, biz ayaman, biz bugün həyatımızdan az da olsa razıyıq, biz bugün az qalmırıq, şükür eləyirik. Xeyr, amma bizim problemlərimiz günü-gündən artır. Mənim evimdə bir dənə problemim oldu, mən başım şişir. Mən uşağımın ağzını çörəyini kəsib, mən ustaya pul verəndə mən uşağım çörəksiz qalır. Niyə görə? Mən niyə hiss-hissə fikirləşib dərd çəkməliyəm ayın axırına kimi? Ay, amma mən gev kimin kişisinə möhtaş qalaram. Mən niyə atadan qardım? Mən atam, mən ataya nə qədər qısılım? Qardaşa nə qədər qısılım? Nə qədər ondan bundan nisiyə borc alım, balalarıma baxım? Niyə? Hara baxın? Təzminatımız, adımız,
Bütün her şey, nə tər ki öldürüb bizə ziyan vurublar, her şeyi qayda qanunla istəyirəm. Bir şey de bugündən sonra Allah'ın da olsun ki, çox. Bu yolda bizim ağzımızı çox sınadılar. Ay, təminat istəyirəm, belə eləyir, yer eləyir, xeyr. Amma daha keçməyəcəyik. Bunun daxı yolu yoxdur. İnanın ki, yoxdur. Prezident, sənin də bağların var. Sənin nə tər yanın üçün bizə kim sahib çıxacaq? Mənim bağlarıma kim sahib çıxacaq? Kimə deyim mən balamın dərdi ki, mən balamın bu dərdi var. Mən uşağım bugün müəllim yanım. Mən uşaqlarım da yekəlib. Mən uşaqlarım müəllim yanına qoymaq istəyirəm. Hansı pulla, hansı maddiyyatla qoyacağım? Hə? Bəs durumda daha son həddəyik. Biz nə qədər müalicə elətdirək? Biz nə qədər həkimlərə pul tökək? Bizim əsəblərimiz, psixologiyamız, uşaq da daha mənim səsimi eşidib, zayıf, dəli olubdur. Uşaq fikirdən daha yata bilmir. Hə? Hansını birini deyək? Ha bizim prezidentimiz? Ha Mehriban xanım? Sən də anasan, sən də balaların var. Sən balanın yaxşı gününü görmək istəyirsənsə biz də istəyirik. Biz də istəyirik ki, sizin kimi böyüdək. Biz istəyirik ki, hər problemlərin öhdəsindən gələ bilək. Mən bir ana kimi şəxsən, mən çox zülüm çəkirəm. Deyək, fikirləşməsinlər, pula görə nə bilin, nəyə görə, xeyr. Mənim haqqım nədir? Dövlət səviyyəsində, qayda qanunla ya veriləcək, ya istifasını versin, çıxsın. Qardaş, gücü çatmış, cəhənnəm olsun, getsin da. Nə istəyir bizdən, nə qədər çürüdəcəkdir? Nə qədər öldürəcəklər bizi? Nədir bunların fikri? Nətər yanı, o boyda cinayətçi, o boyda şahid var, sübut var. O boyda işkəndirilən oğlanlar çıxır. Nücən yanı, bunun bir, hamısının vəzifəsi qalxır. Birinin vəzifəsini saldırmır ki, biraz deyək ki, biz də təsəllü olsun bizə də ki, ay aman bizim işdən ötürü bu getdi. Bu nətər olacaq? Bunun cavabını bizə kim verəcək? Qurban bəy, başınıza dönün. Biz, bəyək anamız Tahirə xanım gözəl dedi. Bütün analar adından, bütün gəlinlər adından hamısını deyə bilmədiklərimiz, indiyə kimi dilə gətirə bilmədiklərimiz o dedi. Hara baxırsan, sən bir prezident kimi, kimin işini həll edirsən, kimin probleminə baxırsan? Biz dərdimizi kimə deyək? Məmurun işləmir, polis idarənin işləmir. İndi də qoyublar ki, kim COVID pasportu almasa, tükənə mağazinə çıxıb çörək ala bilməyəcək. Nətər yanı, bu nətər qanundur. Sən mənim haqqımı hələ vermirsən bu 4 ildə. Mən sən deyən qanunlara uyan, xeyirdimi? Vurdurmayacağım. Bu yolda ölməksə də var, qalmaqsa da var. Sonuna qədər də gedəcəm. Bir damla qanım, bilsəm ki, bugün gəlif canımı alıqlar, yenə də sözümdən dönməyəcəm. Mənim balalarımın haqqı sonuna qədər tanınacaq. Vəssalam. Bu yolda öldü var, döndü yoxdur. Vəssalam. Bütün əsəblərimiz da, mən damlamalım deyə pul töhməkdən daha bezmiş. İnan, nə qədər insan, nə qədər dərman yiyər. Nə qədər. Bir dəfə efirə çıxanda mənim bir ilim dala düşür. Niyə görə biz bu günə qalmaydıq? Bax, nə idi mən ailəmin günahı? Versin günahı qoydu, çəkilim oturum da yetimlərimə baxım. Nə idi? Bax, mənim ailəmin nə idi günahı? Nə Mehribanın... Hər biz buna cavab tapa bilməmişik. Nə Mehriban Əliyevanın, nə də İlham Əliyevin vezinə də deyil ki, bu ölkədə nə baş verir? Bunun qadını, qızı, gəlini... Həqiqətən də vezinə deyil. Olay vezinə deyil, qızım. Yeganə olub təsadüfləndirib mən Elmanov verdiyim fikrimdən bunu nifrət edirəm onlara. Bəli. Mən Elman Allah verdiyevin danışığından sonraki bu insanın tükü tərpənmədi. Hələ ki, orada insan danışır, heyvan danışır. Bunlar üçün heç bir önəmi yoxdur. Onlar boş-boşuna danışırlar. Nətər yanı, bu nətər olacaq? Özü tapşırıq. Bəli. Bir dərəb, daha çox bir dərəb açıqlaması qalır. Biz, mən uşağım da elə. Mənə bir dənə bu çatır ki, deməli, bu cinayətin başını da İlham Əliyev özü durur. Ona görə də cavab verimizi verə bilmir, da dili lal olubdu. Nətər, mənim balamdan artıqdır on balaları. Nə olsun ki, bugün prezidentdir? İnsan sözünü hara deyər? Polisinə demək, məmuruna demək, icra başçısına demək, hamısı səni itələsin. Hara gedək? Hara deyim mən dərdimi? Çıx cavabımızı ver də. Çıx cavabımı ver, deyən sənə ailəm buyurdu. O idi, bana get, çağır. Bak, metallı mən sübut ver, çəkirim qapının altında oturum. Nə istəyirəm ki səndən? Aydın bu nə qədər işdir? Bu nə qədər biz daha, nə qədər ölə? İnanın ki, bilmirəm, ifadə eləyə bilmirəm ki, biz ruh kimi də biz yaşamırıq. İnanın ki, ölmüşük, biz yaşamırıq. Səbirli olun, səbirli olun. İlan məqsədim var. İnanın ki, hər qədər deyirlər, dərd adamı gücləndirir. Bir məqsəd, inanın ki, bu işdən ötürü özümü zor tuturam ki, bu işin axırına kimi getməliyim. Bunun ayrı yolu yoxdur. İnşallah. İnşallah. Rəvana xanım, açıq iş mən sizə deyim ki, mən heç səsim də çıxmır. Namiq bəy, buyurun.